kısımlamacılar, onların bu torpaqların köhlü köməcli sakinleri olduklarını yazır. Ağızqalların kökündə duran sakalar, masagetlər, unlar, qıpçaklar, alanlar, suvarlar kimi Türk tayfalarının adı çəkilir. Dədə Qorqud boylarında Akıska, Ayqala adı ilə qədim Oğuz yurdu adına anılır. Əraziyə sonradan verilən Mesketiya, Mesk anlamının da qədim Türk tayfalarından olan masagetlərlə bağlı olduğunu söyləyən məxəzlər də günümüzə yetişir. Eramızdan əvvəl Makedoniyalı İskəndərin Qafqaza yürüşü zamanı bu yerlərdə gəldiyini, Gür çayı boyunca bütün ərazilərdə bu türklərin yaşadıqlarını yazır salnaməçilər. Tarixi faktları təsdiq edən Fransız alimi Brossetin, məşhur Gürcü tarixçisi Takaşvilinin araşdırmalarında da bu məsələlərlə bağlı maraqlı faktlar var. Zaman zaman başı çox qeyri qallar çəkən Akıska, 1068-ci ildə Sultan Alparslan tərəfindən Səlcuqlu İmperatorluğuna qatılır. Sonralar Ağqoyunlu, Qaraqoyunlu, Səfəvi dövlətlərinin nüfuzuna keçir. 1578-ci ildə Osmanlı dövlətinin yürüşləri ilə bu torpaqlarda Çıldır əyaləti yaradılır. Akıska şəhəri də onun paytaxtı elan edilir. Akıska tarixinin ən qanlı səhifələri General Paskevicin başçılığı ilə Rusların Qafqaza girişi oldu. Nə qadınına, nə qocasına, nə körpəsinə aman verilmədi bu yurdun. İnsanlar qılıncdan keçirilir, tarixi yurt yerləri dağıdılır, camilər, mədrəsələr, kitabxanalar, körpülər, gözə gəlimli hər nə varsa məhv edilirdi, yağmalanıb Peterburqa daşınır. Akıska gül idi getdi, bir əhli dil idi getdi, söyleyin Sultan Mahmud'a İstanbul kilidi getdi. ...1828-ci il, avqust ayının 28-i, Akıska Rusların əlinə keçdi. O zamandan taleyi bəd gətirdi bu torpağa. Köçkünlük, qaçqınlıq, sürgünlər... Akıska dediğimiz bölge Türkiye ile Gürcistan arasında büyük bir arazidir. Böyle baktıkta bunun 7000 kvadrat kilometre arazisi var. Ondan sonra Akıska şehri onun merkez şehri olup esas demeli hemen bölgede merkez şehir sayılırdı. Ondan sonra Adıgün. Adıgün deyilen yerdeki bir büyük bir rayondu. Adıgün rayonu. En çok kentlerin olduğu rayondu. Burada demek olar ki bütün Akıska Türkleri yerleşirdiler. Daha sonra Aspinza rayonudu. Aspinza rayonu ve Akılkelek. Aynı zamanda Bagdanoka. 5 rayondu. Bu 5 rayondan demek olar ki bu 5 rayondan 224 kentten Akıska Türkleri sürgün olmuştular. Garibem bu vatanda,
garip kuşlar ötende, könlüm göyerçin ola, ey dolana vetende. Ahıska Türklerinin tarihi bütünlükle Türk tarihinin en faciyeli ve hem de şanlı sayfalarındandı. Onlar özlerine biraz isti odocak vuran kimi, yağı kestirip başlarının üstünü köçürsüz deyipler. Yurttan yurda, elden ele, evden eve, bütün dünyaya dağılıp ahıska Türkleri. Hele de vatan, hele de yurt, hele de el oba hasretinde. Allah-u Teala her kişi böyle muradına yetiştirsin. Amin. Büyük murattır. İnsan çocuğunu, kızını, oğlunu böyle 20 yaşına, 18 yaşına çıkan açan ki aha bugün böyle hayırlı işim olacak. Allah bugüne sizleri ulaştırdı. Allah yine torunlarınızın, nevelerinizin toyuna da ulaştırdı. Amin Allah. Biz sizden Allah-u Teala Hazretlerinin emri şerifiyle Peygamberimiz Muhammed Ali'l Mustafa sallallahu teala aleyhi ve sellemin sünnet seniyesiyle imamımız İmam-ı Azam Hazretlerinin iştihat ile hazırda bulunan cemaat-i Müslümin şehadetliğine Şah Bender'in kızı Güneli Abu Talib'in oğlu Ramile halallığa zevclığa iştiyoruz. Sizin nevenizi ne diyorsunuz? Allah hayırlı etsin. Allah her iki tarafa da hayırlı oğul etsin. Şerbetini takli ettim bizim dostluğumuz. Amin. Hemşe böyle tatlı olur. Hemşe. Birin olsun. Tatlı olsun kardeş. Kur'an-ı Kerim'e de tatlı. Amin. Seneler, seneler. Zalim seneler. Geçsin de gelmesin bile seneler. Ahıska Türkleri dedikdə bütün dünya xalqları arasında bunları Türk xalqları kimi tanıyırlar, doğrudur. Amma Ahıska Türkleri bütün Türk xalqları arasında ən böyük əzabkeş, ən böyük keşməkeşli həyat sürən xalqlardan biridir. Ahıska Türkleri ümumiyyətlə Türkiyə ilə hal-hazırki Türkiyə ilə Gürcüstan arasında olan 5 rayon ki var, Axalçıxı, Adıgönü, Aspinza, Bagdanovka rayonları deyirlər. Bugün onun coğrafiyası belə adlanır. Qədimdə isə Axıska əyaləti, ondan da biraz əvvəl Atabəylər sülaləsi deyirdilər. Həmin yerlərdən, həmin torpaqlardan 44-cü ildə əslində belə deyək, heç bir suçu olmadan, günahsız, eyni zamanda övladlar, mərd, oğullar 2-ci Dünya müharibəsində olarkən birdən-birə Stalinin bir məxvi qərarı ilə Ahıska türklərini həmin ərazilərdən, yəni kim idi orada qalan? Qocalar, uşaqlar, müharibədən qayıtmış əlilləri bir neçə gün ərzində Sovet ordusunun o vaxt ki Damanski diviziyanın 20 min ordusunu tökərək hər bir ailəyə o vaxt Amerikadan yardım almışdı Sovet hökuməti. O Sovet hökumətinin yardımından biri də o Sudabekker maşınları idi. Həmin maşınları Ahıska türklərinin ailələrinə birbaşa yönəldib. Oradan Ahıska türk ailələrini az bir zamanda bir maşına 7 ailə olmaqla hazırlanmış yük vaqonlarına toplayaraq insanları bir neçə gün ərzində Orta Asiyaya sürgün etdilər. Tamamilə məhvi. 31 iyul 1944-cü il Moskva, Kreml.
Gürcistan SSR'nin dövlət sərhədini qorumaq məqsədi ilə Dövlət Müdafiə Şurası aşağıdakı qərarları nəzərdə tutub. 1. Gürcistan SSR'nin sərhəd zolağında yerləşən Aspinza, Axıska, Adıgün, Axırkərək, Bağdanovka rayonlarının əhalisi Orta Asiya Respublikalarına sürgün edilsin. 15-18 noyabr 1944-cü il tarixində 119.820 nəfər Axıska türkü vətənindən köçürüldü. Axıskalılar bu dəhşətləri ikinci dəfə yaşayırdı. 1828-29-cu illərdə Rus-Türk savaşı zamanında vətənindən sürülmüşdü Axıskalılar. Согласно постановлению Совета министров Советского Союза, Совет İttifaqı Nazirlər Sovetinin qərarı ilə siz 20 il müddətinə Orta Asiyaya köçürülürsüz. Hər ailə özü ilə yola 3 günlük ərzaq, qiymətli əşyalar 100 kilograma qədər yük götürə bilər. Üstündə məzlumlar qanı Ölənlər çox Fəqət məzarlar hanı Ayaqlar altında şövkəti Şanı qalanları gördüm Fəryada gəldim Sürdülər bizi ay balam İxtiyar təzə demədilər Qoldurdular vagona Gəldik tökülduk Qıldıya Qıldıya Axıskadan Aşağı edir Axıskadan aşağı edir Qıldıya biz Onda oraya töküldüm. Onda kaldık bir hafta, 10 gün. Aç kabanımız da var, susuz kabanımız da var, parası olanımız da var, olmayanımız da var balam. Uşaklarımız külde toprakta. Ağlayan kim, sızlayan kim, 5-2 çocuk var. O yanımızdaki soldatlarımız, beşikleri alıyor, seni üşüdüğünden zemherini kaçıp yükseldi. Ve beşikleri kaldırıyla soldatlarımız ateşe atıyordu, onlar yakıyor. Sufralarımızı yaktılar. Sergilerimizi yakıyorlar, yani bizi şubiyak, bizi koruyorlar. Bizi hep hepine drogaya çıkarttılar olamca. Çok zulüm verdiler, sağ olsunlar. Öglerine gelsin. Sürgün çok ağır geçti. Ona göre ağır geçti ki, 30 gün, 32 gün yol gedirdi. Bəzi eşalonlar 25 gün, bəziləri 30 gün belə yol gedirdi. Yol zamanı da bilirsiniz, noyabr ayında olduğuna görə sürgün yol zamanı 17 min insan həlak oldu. Bu həlak olanların əksəriyyəti körpə uşaqlar, bir də ki qoca insanlar idi. Həlak olan insanları zorla Sovet ordusunun o vaxt əskərləri zorla vagonlardan tələb edirdilər və tullayırdılar qarın üzərinə. Onların heç birinə Qurani kərim oxumaq belə nəsib olmurdu. Hər kəsin bir dərdi var, mənimki tamam bitər. Bölgəsi, ümumiyyətlə, bugünkü coğrafiyasına görə Mesxetiya və Cavaxetiya hissəsindən ibarətdir. Bu, Axılkələk tərəflər ki var, bu Cavaxetiya adlanır. Mesxetiya isə daha böyük bir ərazidir. Bu Mesxetiya deyilən ərazisində Axıska bölgəsi, Axıska əyaləti dediyimiz yer oraydı. Vaxtı ilə buranı belə də adlandırırdılar. Gürcücə deyirlər ki, Samçıxet Saatobagi. Bizim dildə isə üç qala ortasında olan, o zaman Atabəylər bəyliqi idi.
dar günde dedim dağlar, her derde yedim dağlar. Uzak yolları yakın edecek bir güç vermene Allah'ım. Menzil başına çatanda Orta Asya'nın 3 respublikasına, Kazakistan'a, Kırgızistan'a, Özbekistan'a çatanda orada daha yeniden bir yaşayış, çok ağır bir yaşayış gözlerdi. Çünkü komendant rejimi tetbik edildi insanlara. Komendant rejimi de 12 yıl devam etti daha sonra. Çok ağır günler çekti Aksaray Türkler, hakikaten. Çünkü bakın da birdenbire dağlık arazide yaşayan insanı getirip çölün düzüne, kumsal bir yerlere tökmek, bu asıl manada desek eğer, bu genositti millete karşı. Dertliyem, dereliyem, yürekten paralıyem, ağaçlar çiçek açtı, yine ben yaralıyem. 59. yılda Azerbaycan'a geldik. Azerbaycan'a gelenden sonra yani tam nefes almaya başladık. Özbekistan'ın kışı, yazı, gecesi, günüzü yok idi. Ancak iş. Ancak iş. İşliyor elinde kaşık, ağzan götürüyorsun. Sadir çağırıyor, biri gelir, kaşığı yere koyacaktın. Sabahı tallanın başında yiyorduk. Ama biz buraya gelenden sonra saat 9'da 10'da ekmekle karnımızı doyup gidiyorduk. Evlerde 4 saat, 5 saat rahatlanıyorduk. 4-5 saat. Akşamdan da saat 5'te çıkıyorduk. Ama onda tallanın başında olacaktın. İlle tallanın 1 saat. Demire itaat ediyorduk. Demire. Atvalı koymuşlar. O çalıktı. Ha, zengel. Zeng kurdu. Çıkardı 12'de. Bir saat. 50 derece, 46 derece sıcaklar. Bir saatten sonra bir saat. Demir derdi. O demire uğran da ele bir cemaatin başını da giyir. Çocuk büyütme olmuyordu. Ana yorgun ana. Yorgun süt. Çocuklar hastalığa düşüyordu. O müqəddəs ruhdur, qan yaddaşıdır. Ölümlərdən, zülümlərdən keçirə-keçirə bir şadlığa, bir toy gününe getirip soyunu, neslini, kökünü devam ettirmeye. Bu hayır duanı alan gençlerden kimse ehdini bozabilmez. Çünkü aile temelleri, aksakallar tarafından çok değer verilen ve güçlü korunan manevi bağlardır. (Gülüyor)
Cenab-ı Allah hayırlı işimizi mübarek ve mütehemmim eylesin. Amin. Oğlanı ve kızın her ikisinin, hazırda bulunan cemaatlerimizin cümlesinin rızıklarına bereket, vücutlarına sihat, uzun ömürlerle derenden selametler ihsan eylesin. Hardasın vatan, hardasın. Ahıska türküleri bütün bunlara bakmayarak elə sürgünün ilk evvelinden düşünürdüler vatana necə qayıtmaq lazım, necə olacaq bu. Ama onları aldatmışdılar ki cəmi 7 ay ərzində sizi aparırıq, 7 ay müharibə qutarandan sonra gətirəcəyik. Müharibənin də müqəddəratı o vaxt həll olmuşdu, bunlar hamısı yalan idi. Komendant rejimi qutarana kimi mübarizə çox məxvi, çox məxvi gedirdi vətən uğrunda mübarizə. Mümkün olmurdu. Kimlərsə bu mübarizəyə qalxırsa onları tuturdular, həbsə atırdılar. Ondan sonraki dönüm, Stalin artıq dünyada yox idi 53-cü ildən sonra. 56-cı ildə bu komendant rejimi ortadan götürüldü. Ahıska türkləri yenidən mütəşəkkil şəkildə mübarizəyə başladı. Əlbəttə, yenə də gizli. Sovet hökuməti icazə vermirdi. Vətən uğrunda mübarizə aparanlara. İlkin mübarizəyə başlayan o vaxt bizim liderlərdən Ənvər Odabaşov Özbəkistanda, Azərbaycanda və digər yerlərdə insanlarımızı toplayaraq və başladı Moskvaya, Kremlə baskı yapmaq. Yəni, baskı bu mənadakı heyətlər hazırlanırdı, gedirdi Moskvaya. Moskvada Kremlin qabağında dayanırdılar və sərt şəkildə vətəni tələb edirdilər. Az qurun qarı mənəm, gün vursa ərimərəm, ağlamayın bacılar, çabanam, çürümərəm. Brejnev 51-ci ildə Qazaxıstanda birinci katib idi. Mənim əmim Mövlüt Bayraqdarov dedi ki, mən Qazaxıstandan Özbəkistana köçüb gəlirəm. Qazaxıstanda adam azdır bizim cəmaatdan, axsallardan. Biz orada vətən haqqında fikirləşməliyik. O da köçdü gəldi Özbəkistanın Sırdarya vilayətinə. Sırdarya vilayətində bütün orada yaşayan axsallar hamısı bunun başına toplaşdı və bunu Moskvaya göndərməyi qərar aldılar. Moskvaya getdi, Xruşov ilə görüşdü, Suslov ilə görüşdü, Nazirlər Sovetinin sədri, Mikoyan ilə görüşdü, o dövrdə Ali Sovetin sədri idi. Görüşəndən sonra onlar dedi ki,
biz siyasi büroda bu işe bakacağız. Siyasi büroda baktılar, bu ehvalat 57. ildeydi. Baktılar, haber geldi ki sizi vatanınıza bırakmırlar. Çünkü artık oraya başka yerlerden adam yerleştirilip Azerbaycan'da onda birinci katip İmam Taşdemirovich Mustafayev cenablarıydı. Ona müracaat ettiler. O dedi ki ben numayende gönderirim Orta Asya Respublikalarına. Eğer cemaat heyeti gelmek istese ben icaza veririm ki gelsinler. Onlar geldiler, bu cemaatin karşısında çıkış ettiler. Cemaat hamısı bir nefer kimi dedi ki biz Azerbaycan'a gidiyoruz. Mevlüt Bayraktarov başta olmakla bu cemaat Azerbaycan'a geldiler. Bu iki kanalın arasındaki bu yeri seçtiler. Adigün kolhozunu dört neferle teşkil ettiler. Üçü olardı, bir de beni getirdiler bir meliorator kimi. 1969. ilde hürmetli liderimiz Heydar Aliyev birinci katip geldi Azerbaycan'a. Birinci katip gelenden sonra meliorasyon işleri inkişaf etmeye başladı. 70. ilde Heydar Aliyev'in birinci zona müşavresi Ağcabədi'de başladı. Ora beni de davet edildiler. Sonra Heydar Aliyev geldi bizim kende. Dedi ki sizin kalhoçular harda işleyir? Gitti kızların yanına. Özü dedi ki menden haişi olan olar. Buyursun. Kızın biri dedi siz bu kende hoş gelmişsiniz. Eğer mümkündürse bizim tesarrufat rehberinden bir yerde tuz çörek kesip dedi. Aliyev dedi bu yürekten gelme konakperverliğin bildirir. Ben gözleyirdim ki kızım sen benden avtomaşin isteyeceksin. İnşaat materyalleri isteyeceksin. Ama hiçbirini istemedin konakperverliğin bildirdin. Dedi Bayraktarov. Problemleriz ne diye. Dedim ki yoldaş Aliyev eğer mümkün olarsa bizim gençlere imkan yaradasız Ali Mekteplere güzeşle kabul olunsun. Böyle değiller orada. Heydar Aliyev canabları meğer dedi ki ne için Ali tahsil almamışsın? Dedim atalık kaygısı görmemişim. Ona göre de alabilmedim. Dedi indin ne için gitmirsen artık kalkos edirsen. Gösteriş verdi. Bunu Ali Mektebe koyun. 79. ilde ben nisbi bitirdim. Heydar Aliyev canablarına telegrama vurdum ki bana atalık kaygısı gösteren olmamıştı. Siz bana atalık kaygısı göstermişsiniz. Biz o dövrden bu dövre kadar bu halka, bu Azerbaycan rehberliğine minnettarlığımızı bildiririz. Çıkar bedir Allah. Bu ne sevdadı Allah. Ya bana sevdiğimi ya bana sabr Allah. Şöyle bileseydim kaldı elini. Alem değil. Dedik üstüne de biraz tuzunu sepiyorsun. Oluyor, kendiler rizalim. Allah sizlere uzun ömür, bizlere de vatanı nasip etsin. Oluyor, çeçil pendir balam. Vatana giden yollara kurban olayım. Vatana ulaştırsın Allah bizi de ben de orada hayat kurayım. Hiç olmayan bir iki yıl, üç yıl yaşayayım da ısırım balalarımla. Allah bize yolumuzu yarsın.
Cenab-ı Allah heç kəsi darda qoymasın. Ağacın dibində məskən salayım, təki vətənim olsun. Oradan gəlmişim 12 yaşımda. Şimdi de 70 yıldır əsirəm vətən vətən. Bostan əkili qaldı, çəpər çəkili qaldı. Çox diləklər dilədim, o da tökülü qaldı. Sovet hökuməti dövründə 181 dəfə rəsmi Moskvadan Aksaqqa türkləri heyət göndərərək geriyə vətənə qayıtmağı tələb edirdilər. Amma Moskva isə elə qərarlar çıxarırdı ki, 68-də, hələ 60-cı illərdə, ondan sonra 70-ci illərdə, daha sonra 80-ci illərdə bütün o qərarların külliyyatı bizdə var. Elə qərarlar çıxardı ki, bunlar həyata keçə bilən qərarlar deyildi. Və bəzən də qərarlar çıxardaraq ardınca Gürcüstana məxfi göstəriş verirdi ki, biz bu qərarı çıxartmalıyıq, amma yerinə yetirmək olmaz. Bizim, yəni, Axıskaya qayıtmağımıza heç cürə icazə vermirdilər. Sovet dönəmində Axıska türkləri heç gedib Axıskadakı o ata-baba məzarlarını da belə ziyarət edə bilmirdilər. Dan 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 dal bunda Akşam oldu kalbunda, day akşam oldu kalbunda. Yorgan döşek olmasa da, pisliğin çölü var bunda. Pisliğin çölü var bunda. Dan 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 darifi, heyvaların darifi. Misir begin paşası da bu mehlenin poşası da bu mehlenin poşası dan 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 dastana da girme bizim bostana yağmur yağmur tisa dur kaftanların islanır kaftanların islanır Uy Allah bunu verene kurban olayım. Şenliğin oğlu külden topraktan, bu benim kızım gülden yapraktan. Şenliğin oğlu bacada gider, bu benim kızım hep yazı yazar. He mi kızım? Aaa, şimdi de bir nenni etsin. Aha, ya Allah bir bismillah. Rahatlık, dinçlik, niyati kuşluk. Bugün burada, Aksaqqa bölgesinde 82 kent tamamıyla boştur. Belə kəndlər tamamilə boşdur, yaşayış yoxdur. 50-yə, 70-ə yaxın kənd isə tədricən yaşayış var, tədricən yaşayış. Qalan kəndlərdə isə, demək olar ki, zəbt olmuş kəndlərdir. Mən bir türkəm, adım sanım oludu, benim içim həsrətlə doludu. Gülistan vətəndir. Bizim vətənimiz meşəli, dağlı zonadır. Çıxan bulaqları insana şifadır. Elə bir yerdən
Bizi ona göre de tapettiler. Düzdür, bura da benim vatanımdır. Özümünkidir. Allah razı olsun. Bu Azerbaycan'dan ki getirdi, burada yaşattı, bizim oğullarımızı da okuttu, insanlara hoştu, o kadar hürmet etti. Şimdi bundan giden de bize arzumuz nedir? Hamısı okumuşludur. Düşecek bir taraftan evini de tikecek, yaşayışını da kuracak, toyunu da eğleyecek inşallah. Bir insanın üç devleti olur, ona ne gelir? Ta bize gülle batmaz. Biri Gürcistan, biri Azerbaycan, biri Türkiye. Bize üç devlet bizim arkamızda dur. Bize köməklik eləyəcək inşallah Allah ilə. Kövüm ququna vur nəslim kör oğlu. Yığıla yığıla həsrət dağ oldu. Səninlə qavuşmaq bizə zor oldu. Qoydilər bizləri sənsiz axısxan. Bizə ən çox təsir edən şey odur ki, yeryüzündə bir dənə bizux ki vətənsiz qalmışıq. Vaxtı ilə öz torpaqlarında əkib becərdikləri bitkilərin toxumlarındandır. Hər axısqalın evinin tavanından üzü günə asılıb. Hər köç saldıqları evdə bu toxumların torpaqla ünsiyyətini qura biliblər. İqliminə uyğun gəlməsə də torpaq insan sevgisindən göyərdib o yurt sevdalı axısqan əm nişanlı bitkiləri. Ağır ağır əf süpürdüm şən babam əvi. Ağır ağır əf süpürdüm şən babam əvi. Hey şimdi de döktüm gedi yerim qal babam əvi. Oy şimdi de döktüm gedi yerim qal babam əvi. Gedin anama söyleyin bənə ağlasın. Gedin anama söyleyin bənə ağlasın. Hey yengem gelsin gedi yerim başımı bağlasın. Kardeş gelsin gedi yerim belimi bağlasın. Gelin deyer ana ana sözü deyer yana yana. Gelin deyer ana ana sözü deyer yana yana. Kaynanan dur sene ana, gelin hoş geldin, hoş geldin. Kaynanan dur sene ana, gelin hoş geldin, hoş geldin. Axısqa illerinde, gezeydim çöllerinde, altın üzük oluydum yarımın ellerinde. Azerbaycan devletinin Axısqa Türklerine kaygısı büyük olmuştu. Ama mübarizəmiz vətən uğrunda devam edirdi. Müvəqqəti təşkilat yaradıldı. Bu təşkilatın üzvləri artık Moskvada oturup fəaliyyət göstərirdi. Birdən-birə 88-ci illərdə gözə görünməyən, heç düşünülməyən bir problem ortaya çıxdı. Bu da Axısqa Türklərinin Özbəkistandan birdən-birə qovulması idi. Axısqa Türkləri Özbəkistandan nə üçün qovuldu? Daha doğrusu orada Özbəklərlə Axısqa Türkləri arasında nə üçün belə bir dava düşdü? Bunu bəziləri onu Özbəklərlə Türklər arasında olan dava kimi başa düşür, amma bu əslində belə deyildi. Bilirsiniz, bu Sovet hökumətinin dağılacaq prosesini ilk öncədən Rusiyada siyasətçilər, bəzi belə deyərdim, bəzi şəvinist qruplar bilirdilər və buna əngəllər törətmək istəyirdilər. Bu əngəllərdən biri də bilirsiniz, hər ölkədə bir problem çıxırdı. Azərbaycanda Qarabağ problemi, Gürcüstanda Asiyetiya, Abxaziya problemi, Tacikistanda bir problem, Özbəkistanda da Axısqa Türkləri ilə Özbəklər arasında. Bu ona görə problem yaradılırdı ki, əgər sabah müstəqil Özbəkistan dövləti yaranarsa, bu müstəqil Özbəkistan dövlətinin, millətinin kökü Türk olduğuna görə Türkiyə ilə, Türklər ilə əlaqələrini öncədən pozmaq üçün, bu əlaqələrin yaranmaması üçün zərbə indirmək ilə onlarda, yəni Türklərin özündə, deyək ki, Özbək Türklərinə qarşı nifrət hissi oyatmaq üçün Axısqa Türklərindən başlandı. Amma bütün bunlara baxmayaraq, bugün Axısqa Türklərinə biz hər yerdə izah etmişik, başa salmışıq.
mariflendiririk. Aska Türkleri derinden derk edir ki bu Özbek kardeşlerimizin işi değildi. Talihin bütün acılarını dadmış bu insanların hatireleri, söhbetleri dünyanın en gemli eserlerinden de gemlidir. Dünya tarihinde karşılığı olmayan bu milli soygırım tekçe Aksakalların değil başka Türk halklarının da başına getirilir. 1943 yılın dekabrında Karaçaylılar, 44. yılın aprelinde Balkarlar, İyulunda Kırım Tatarları ve Garibi Azerbaycanlılar dede baba torpaklarından sürülür. Burada bizim dikkatimizi çeken bir şey var. Meskhetiye ve Cavakhetiye bölgesi dedik. Cavakhetiye bölgesinde Ahıl Kelek dediğimiz yerde Ermenistan'la serhat olduğu için ve zamanında da Ermenilerin çok köçürüldüğü için o araziye bizim için bu tehlikeli değil. Ona göre ki Ahıl Kelek deyilen rayonda bizim cemi 21 kendimiz var idi. Biz köç prosesini daha çok burada haritada göründüğü gibi görürsünüz kendilerin daha çok sık olduğu yer Ahıska bölgesindedi. Yani Meskhetiye tarafındaydı Gürcistan'ın bugünkü coğrafyasına göre. Bu arazilere bizi köçü başlamak isteyerek daha sonra ise köç prosesi müvaffakiyetle gittiği halde elbette ki Ahıl Kelek'te olan kentlerimize de köç prosesini devam ettirecek. Dünyanın bulunmaz ucu Mevlan sen hiç verme ağacı. Ekmeklerimiz belli oluyor. Buraya mıyız Nesul? He vur. Vur ala gönle içine. Güzel kızarsın dene yüzüne su vuruyor o. Şimdi bunda da şimdi ben çıkaracağım katmeri. Ata babadan yapılan bu katmerdi. Buyurun yiyebilirsiniz. Halal hoşunuz olsun. Bu katmerdi. Burada kunturuş etmek diyorlar. Bu da bizim fırında pişen kunturuş etmekimiz. Elimden yurdumdan oldum derbeder. Hanı benim memleketim, ay felek. Ben de gülem, alem perişan. Bizim hakkımız var ahı. Biz bu torpağın köklü milletiyiz. Eğer insan hukukları dünyada varsa bize ait değil mi? Biz öz hukukumuzu, öz hakkımızı, öz tarifi torpağımızda yaşama hakkımızı elde etmeli değil mi ki? Buna göre ki BMT'nin bilirsiniz toplum halde, köklü milletlerin toplum halde yaşama hakkına dair deklarasyası var. Bu deklarasya bize ait değil mi? Biz yaşayabilmedik mi öz tarihi torpağımızda hem de toplum halinde? Biz tarihte kimese korku olmamış vakı yaşayarken Gürcülerle ümumiyetle çok samimi yaşamışız.
ektim bitti mi? Yurda xəbər getdi mi? Dedilər gələcəksən, həsrət sona getdi mi? Axısqa, qədim diyar. Burada Anadolu, Qafqaz, Rumeli və Turan mədəniyyətləri çulğaşaraq orijinal etnografik mədəni bir fenomen yaradıb. Bu diyarda həm uzaq İstanbul civarlarının, həm Ulu Gəncə yörəsinin nəfəsi duyulur. Anadolu halayları, borçalı gözəlləmələri səslənir. Hoş gəlmişsiniz, yarın qurban olayım. Vətənə dönəm var bugün, şükürlər olsun. Hoş gəlmişsiniz, gələk hala, heyli Ramazanların əməkliyəyiniz. Hoş gəlmişsiniz. Bənə Allah nəsib etdi, gəldim. Ben bir koç kurban da kestim bu yere geldiğime. Vatanıma bana nasip ettiğine Allah Teala. Bugünkü güneşe biz dinimizi yitirmemişiz. Adımızı yitirmemişiz. Namusumuz da sahibiz, dinimize de sahibiz. Ancak vatanımız, toprağımız gibi yoktu. Biz çok eziyetteyiz. Biz vatanımıza gelip oturmalıyız. Gürcistan hükümetinden biz razıyız. O kadar ki bizim toprağımızı, yolumuzu açtı. Toprağımıza gelen geliyor. Bize müşahit vermiyor. Xalqımız yerli xalqına tatlı, yaxşı yaşayırıq. Həsrətlilərinə acı yoğuşanı da gül qoxuyan baldadan torpaq. Səndən ötürü dodağı çatlayan, ürəyi partlayanları çox gördük. Orada könüllər virana, burada sən. Tökülmüş məscidlərin uçuq divarlarına bir qayğılı əl çəkənim gərəkdi. Yiyəsiz qalmış evlərin sahibini gözləyir. Tanrı qovuşdursun bu uzun illərin ayrılıqlarını. Atlını atdan indirən Axska qalası, Azqur qalası. Bir ulusun tarixini, kimliyini, qan yaddaşını sinəsinə yığıb, nəsildən nəslə, əsrdən əsrə daşıyan qala bürclər, bürc qalalar. Qırmızı qübbəli məşhur Əhmədiyyə camisi. Bu məscid 1749-cu ildə Axısqa atabəylərindən Hacı Əhməd Paşa tərəfindən inşa edilib. Hücrələri sakinsiz qalan məşhur mədrəsə. Ulu dədələrimizdən nişanədir bu qoç heykəllər də. Bizsiz ruhumuzu yaşadıblar torpaqlarımızda. Tanrı nəzərdən qoymasın. İstədikdə, mən güman edirəm ki, beynəlxalq təşkilatlar, insan haqları ilə məşğul olan təşkilatlar bizə dəstək verməlidir. Bizim geriyə qayıdışımızın heç bir siyasi tərəfi yoxdur əslində. Bu, insan haqqıdır. Biz öz haqqımızı bərpa etmək istəyirik. Geriyə dönüb öz tarixi torpağımızda yaşamaq istəyirik. Yatma yuxu qardaş, ayağa dur. Toplan, çəkici sən bir yerə vur. Vətənini ara,
evvelki yuvanı vur. Oyan yuxudan axız qalım. Neredesin?